Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bu ilin yanvar-iyun aylarında 1991-1997 illərdə hərbi xidmətlə bağlı xəsarət almış 17.234 şəxsə proaktiv formada bir dəfəlik ödəniş təyin edilib. Big Az reporta istinadən xəbər verir ki, bunu Dövlət Sosial Müdafiə Fondunun sədri Himalay Məmişov qurumun 6 aylık hesabatı ilə bağlı keçirilən brifingdə çıxışı zamanı deyib.